BBC tərəfindən dərc edilmiş və David Qezeraşvilinin soyadından bəhs edən jurnalist araşdırması haqqında Tbilisi'də ikinci gündür şərhlər verilir. Siyasətçilər Britaniyanın ictimai yayımçısının materialının şübhə doğurmadığını və məqalədəki məlumatların Qezeraşvilinin nüfuzuna pis təsir edəcəyini hesab edirlər. Xatırladaq ki, BBC'nin araşdırma materialı milyard dollarlıq dələduzluq sxemi və bu sxemin arxasında ola biləcək iş adamları haqqındadır. Dərc edilmiş məqaləyə əsasən sxemə Gürcüstanda qeydiyyatdan keçmiş firmada daxil olmaqla 125 şirkət qoşulubmuş. Araşdırmacı jurnalistlər materialları öyrəndikdən sonra tədqiq olunan faktlara istinadən adi investorlara, əsasən də Avropalı pensionerlərə məxsus milyardlarla pulu mənimsəmiş saxtakarlıq sxeminin arxasında David Qezeraşvilinin dayana biləcəyini deyirlər. Qezeraşvili özü cinayət sxemi ilə əlaqəsini inkar edir və həqiqəti hüquqi mexanizmlərlə sübut etməyi planlaşdırdığını deyir. BBC-nin oxşar istintaqı mühüm komponentdir. Ümid edirəm ki, Gürcüstan hakimiyyəti onlar tərəfindən irəli sürülən iddiaları araşdırmaq imkanı əldə edəcək. Bu barədə ABŞ-ın Gürcüstandakı səfiri Kelly Degnan açıqlayıb. Səfirə ABŞ-ın David Qezeraşviliyə qarşı sanksiya planlaşdırıb-planlaşdırmaması və BBC-nin məlumatının ABŞ üçün nə dərəcədə etibarlı olması haqqında sual ünvanlanıb. Kelly Degnan ABŞ-ın sanksiyaları əvvəlcədən elan etmədiyini bildirib. Amerikanın səfiri Gürcü hakimlərə sanksiya tətbiq edilməsinə münasibət bildirib. Sitat: "Hansı terminin istifadə edilməsindən asılı olmayaraq nəticələr eynidir. Vizanın təyin edilməsi o deməkdir ki, ABŞ vətəndaşlığı olmayan müəyyən şəxslər və onların yaxın qohumları ABŞ-a daxil ola bilməyəcək." Amerikanın səfiri istənilən etibarlı və müstəqil istintaqın eyni nəticələrə gedib çıxacağını bildirib. 5 hakimdən 3-ü 22-30 aprel tarixlərində Amerika Birləşmiş Ştatlarına təhsil səfərindən imtina edib. Bu barədə Ali Ədliyyə Şurasının üzvü Dimitri Quritişvili danışır. Hakim 3 hakimin ABŞ-a təhsil səfərindən imtina etməsinə səbəbin onların fəaliyyəti dayandırılmış həmkarlarına qarşı bir növ həmrəylik ifadəsi ola biləcəyini deyir. Quritişvili bunun yalnız onun fərziyyəsi olduğunu, çünki özünün bu hakimlərlə əlaqə saxlamadığını bildirib. Mikhail Saakashvili nə keçmişdə, nə də indi zəhərlənib. Bu fakt laboratoroloji tədqiqatla bir daha təsdiqini tapıb. Bu barədə xüsusi penitensiyar xidmətin tibb idarəsinin rəhbəri bəyanat verib. Malxaz Urtkmelitsə orqanizmdəki ağır materialların miqdarının yoxlanıldığı Almaniyanın Limbax laboratoriyasından alınmış analizin nəticələrinə münasibət bildirib. Bəhsə keçən rəyə görə göstərici normasındadır. Urtkmelitsə Mikhail Saakashvilinin mümkün zəhərlənməsi ilə bağlı ictimaiyyətdə müzakirənin yekunlaşdırılması gərəkdiyini bildirib. Çünki bu sırf fərziyyədir. Polşa Mikhail Saakashviliyə prezident Lech Kaczynskinin adına Prometey mükafatını təqdim edib. Mükafatı Saakashvilinin anası Giuli Alasaniya alıb. Mükafatlandırma mərasimi Varşavada keçirilib. Tədbir Smolensk faciəsinin 13-cü il dönümünə həsr olunub. Tədbirdə Giuli Alasaniya ilə birlikdə Milli Hərəkatın liderləri iştirak ediblər. Mikhail Saakashviliyə mükafatın verilməsi məsələsi Tbilisidə siyasi qiymətləndirmələrlə müşayiət olunub. Vaqe Parkı faciəsi ilə əlaqədar məhkəmədə iki müstəntiq dindirilib. Erasi Jakobiya və Georgi Makatsariya apardıqları istintaq hərəkətləri ilə bağlı müdafiə və ittihamçı tərəfin suallarını cavablandırıblar. Müdafiə tərəfi hadisə yerində olan dəlillərə istintaq hərəkətləri nəticəsində ziyan dəydiyini bildirib. Prokuror elektrik kabelinin zədələnməsinin şahidin ifadəsi ilə təsdiqləndiyini deyib. Proses aprelin 25-də yenilənəcək. Sagareco munisipalitetində təbii fəlakət, dolu və güclü külək bir neçə kənddə üzüm bağlarına, meyvə bağlarına və təsərrüfat sahələrinə ziyan vurub, eləcə də bir neçə evin dam örtüyü uçub və evləri su basıb. Sakinlər təbii fəlakət nəticəsində üzüm tənəklərinin tumurcuğuna 100% zərər dəydiyini və bu il məhsulsuz qalacaqlarını deyirlər. Təbii fəlakət elektrik xətlərinə və daxili yollara ziyan vurub. Zərər Sagareco meriyasında yaradılmış xüsusi komissiya tərəfindən hesablanır. Rikoti dağ keçidində nəqliyyatın hərəkəti xüsusi rejimlə bərpa edilib. Səhər saat 7:00-dan axşam saat 19:00-dək yüngül nəqliyyat vasitələri və 30 nəfərə qədər oturacağı olan sərnişin avtomobillərinin hərəkətinə icazə veriləcək. Axşam saat 21:00-dan səhər saat 6:00-dək yük avtomobilləri hərəkət edəcəklər. Avtomobil yolları idarəsinin sədri bu mərhələdə təhlükəsizliyin maksimum dərəcədə təmin edildiyini, lakin nəzarət və kontraktor təşkilatlarının avtomobil yolları idarəsinin əməkdaşlarının iştirakı ilə 24 saatlıq monitoring aparıldığını bildirib.
Gürcistan, Ukrayna, Suriya və yenə də Ukrayna, Moskva bir-birinin ardınca qəddar hücumlar həyata keçirir. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba Buxarestdə Qaradəniz Təhlükəsizlik Konferansında açıqlayıb. Ukrayna Xarici İşlər Nazirliyinin rəhbəri Rusiyanın təhdid etdiyi ölkələrin NATO-ya inteqrasiya üçün ümumi plan hazırlanmasının indi zəruri olduğunu deyib. Ukraynanın Xarici İşlər Naziri yaxınlaşan NATO-nun Vilnius sammitinin Ukraynanın alyansa qoşulması istiqamətində qəti addımlar atmaqla keçmişdə buraxılmış səhvləri düzəltmək üçün doğru zaman olduğunu bildirib. Milli Statistika Xidməti yanvar-mart aylarında ixracın təxminən 25% ilə, idxalın isə 21% ilə artması barədə məlumat yayır. Milli Statistika Xidmətinin ilkin məlumatında cari ilin ilk 3 ayında ölkədən 1 milyard 500 milyon dollarlıq məhsul çıxdığı, idxalın isə 3 milyard 300 milyon dolları keçdiyi deyilir. Ümumilikdə 2023-cü ilin yanvar-mart aylarında ölkədə xarici ticarət dövriyyəsi 22,1% artıb və 4 milyard 800 milyon dollara çatıb. Milli Statistika Xidmətinin ilkin qiymətləndirməsi əsasən hesabat dövründə mənfi ticarət saldosu 1 milyard 861 milyon dollar təşkil edib. Bu da xarici ticarət dövriyyəsinin 39%-ni təşkil edir. 2023-cü ilin birinci rübündə 1 milyon 200 mindən çox beynəlxalq səyahətçi Gürcüstana səfər edib. Bu da pandemiyadan əvvəlki dövrün göstəricilərinin 75% ilə bərpasıdır. 2022-ci ilin yanvar-mart dövrü ilə müqayisədə artım 109,6% təşkil edir. Milli Turizm Administrasiyasının məlumatında beynəlxalq turist səfərləri hissəsində xüsusi artımın qeydə alındığı qeyd olunub. Həmçinin 2023-cü ilin yanvar-mart aylarında Gürcüstanın hava limanlarının sərnişin axını pandemiyadan əvvəlki göstəricini keçib. Bu müddət ərzində ölkənin hava limanları 33% daha çox sərnişinə xidmət göstərib, reyslərin sayı isə 22% ilə artıb.